Tutalım, mən uşaqlar üçün bir məktəb tikdirmək istəyirəm. Gəldim, X adama yaxınlaşdım, həmin adam deyir ki, bağışlayın, mən sizə kömək edə bilməyəcəm. Bəlkə də dərinə düşsək, həmin adam hər hansı bir başqa bir incəsənət layihəsinə yardım edib. Yəni, yox sizin şəxsinizə yönəlmiş bir yox deyil. Onun öz dəyərlər sistemində başqa bir şey sərf etmək istədiyi puldur və siz də artıq öz axtarışlarınıza başqa yerdə davam etməlisiniz. Deməli, fundraising söz ingiliscədir. Mən əminəm ki, bir çoxunuz bələdsiniz. Hərfi mənada fund, pul, maliyyə mənasına gəlir. Raising onu toplama, əldə etmə anlamını verir. Ən sadə şəkildə fundraising yaxşı bir səbəb üçün, yaxşı bir cause deyirlər ingilislər, yaxşı bir səbəb üçün pul toplamaq cəhdidir, səyidir. Yəni siz pul toplayırsınız müxtəlif donorlardan, müxtəlif insanlardan. Amma fundraisinglə bağlı tabular var. Fundraisinglə bağlı belə bildiğim bir şeytan var. O şeytanı ram eləmək lazımdır. Bu hansı şeytandır? Fundraising haqqında yanlış bilinənlər və insanı fundraisingdə çəkindirənlər. Mənim təcrübəm, mən 5 ildir Toxum crowdfunding platformasının həm təsisçisiyəm, amma fundraising fəaliyyətimə ta tələbəçilik illərindən 2011-ci ildən başlamışam. Mən üzvü olduğum AIESEC Beynəlxalq Tələbə Təşkilatının tərkib hissəsində, yəni hardasa bir 11 illik fundraising təcrübəm var. Həm fərdlərlə işləmək, həm şirkətlərlə işləmək, həm donor təşkilatlarla işləmək, hökumət institutları ilə, idarələri ilə işləməklə bağlı. Fundraisingin şeytanı odur ki, İnsanlar adətən fundraising etməyə çəkinirlər. Niyə çəkinirlər? Çünki o insanlar fundraising etməkdən çəkinirlər ki, onlar fundraisingin pul haqqında olduğunu düşünürlər. Əslində fundraising bir transformasiya haqqındadır. Yəni hər hansısa bir pis vəziyyətdən yaxşı vəziyyətə transformasiya etmək üçün sizin bir resursa ehtiyacınız var. Və bu resurs da sizdə yoxdur. Hansı ki, digər kənarda olan obyektlərdə var. İnsanda var, şirkətdə var. Əgər siz bunu pul kimi qəbul etsəniz, o zaman ortaya belə bir şeylər çıxır. Mənim təcrübəmdə olub. Soruşuram, siz niyə, məsələn, bir yazardır, platformada crowdfunding etmək istəyir, soruşuram, siz niyə paylaşıb birbaşa insanlardan pul istəmirsiniz, özünüz ödəniş istəmirsiniz? Deyir ki, mən dilənçilik etmək istəmirəm. Bu söz artıq məndə bir mənzərə yaradır ki, bu insan artıq işi pul haqqında hesab edir. Əslində, bu nə haqqında düşünməlidir? Onun gətirmək istədiyi dəyişiklik. Onun həyata keçirmək, məsələn, onun yazdığı kitab onların, yüzlərin, millərin həyatına təsir edəcək. Və bu haqda qarşı tərəfə məlumat verməlidir. Digər bir məsələ çətinlik çəkir insanlar fundraising etməyə, bu yox cavabıdır. Yəni ki, mən kimdənsə pul istəyərəm, amma mənə yox deyəcəklər. Aman Allah, yəni qızaracam, bu necə mənə yox deyə bilərlər? Eyni səbəbdəndir. Eyni səbəbdəndir. Yox demək, qarşı tərəfin yox deməyi, bu o demək deyil ki, o sizə yox dedi. Misal üçün, mən gəlmişəm, sizdən pul istəyirəm. Siz mənə indi yox deyirsiniz. Amma mən bunu qəbul etsəm ki, mənə deyilən yox, başqa bir istiqamətdə hədir. Yəni, tutalım, mən uşaqlar üçün bir məktəb tikdirmək istəyirəm. Gəldim, X adama yaxınlaşdım, həmin adam deyir ki, bağışlayın, mən sizə kömək edə bilməyəcəm. Bəlkə də dərinə düşsək, həmin adam hər hansı bir başqa bir incəsənət layihəsinə yardım edib. Yəni, yox sizin şəxsinizə yönəlmiş bir yox deyil. Onun öz dəyərlər sistemində başqa bir şey sərf etmək istədiyi puldur və siz də artıq öz axtarışlarınıza başqa yerdə davam etməlisiniz. Başqa bir səbəb insanları qorxudur, çəkindirir, bu işlərinə olan inamsızlıqdır. Bunu deyirsiniz ki, harada görürük? Formatımız elədir, mən bu dəqiqə sizinlə interaktiv ola bilmirəm, ona görə nümunələri də özüm verəcəm. Hər hansı bir iş görürsünüz və pul yığmağa başlayırsınız.
Əksər insan bu baxış bucağı ilə gedir. Uzaqdakı insandan, mənə yaxın olmayan insandan pul istəyim, verməsə, yox deməsə də problem yoxdur. Yəni bizim münasibətlərimiz pozulmayacaq. O mənə yox desə birdən mən gərginləşərəm, münasibətimiz pozular. Amma fundraisingdə siz başlamalısınız yaxın çevrədən. Bir şeyə ki, siz özünüz inanmırsınız, siz özünüz pul qoymamısınız. Sizin qardaşınız, bacınız, dostunuz, çevrəniz, iş yoldaşları pul qoymuyor. Soyuq çevrə, üçüncü çevrə o işə necə pul qoya bilər? Qoymaz. Ona görə də yaxın çevrədən işə başlamaq lazımdır siz fundraising əməliyyatı eləyəndə. Fundraisinglə bağlı diqqət etməli olduğunuz növbəti nüans insanları faktlarla və yaxud da ki, əməliyyatlarla boğmamaqdır. Fundraising nədir? Fundraising ədəbiyyatda belə deyirlər adətən emosionaldır. Fundraising emosional bir fəaliyyətdir. Mən tam emosionalcı olmasam da, emosionalla rasionalın ortasında fundraisingi müəyyənləşdirirəm. Bunu da izah edəcəm nəyə görə. Nəyə görə deyirlər emosional? Emosional ona görədir ki, ingilislər biz iyanə deyirik. İngilislər hansı bir iyanəyə ingilislər gift deyir. Yəni bizim dildə hədiyyə. Yəni ki, sizin hədiyyəniz, hər hansı bir prosesə, hər hansı bir işə sizin hədiyyəniz. Və give a gift, yəni hədiyyə vermək və onlar deyirlər ki, buradakı bu vermək, hədiyyə vermək bir emosional addımdır. Nəyə görə? Çünki sizin yazdığınız, misal üçün biz keçən il filan qədər iş gördük, 15 əməliyyat keçirdik, 10 dənə məktəb tikdik və nağardıq. Bu onların çox da marağında deyil. Siz əsas qarşıdakı tərəfin, yəni donorun dəyərlər sisteminə müraciət etməlisiniz. Onun ehtiyacları ilə öz təşkilatınızın ehtiyaclarını uzlaşdırmağı bacarmalısınız. Və o da bir şəxsdir. O şirkət də olsa bir şəxsdir. Siz də təşkilat belə olsanız bir şəxsiz. Onun özünün inandığı dəyərlər var, inandığı bir sistem var, zövq aldığı işlər var və siz onlardan istifadə edib həmin insanlarla emosional bağ qurmalısınız. Yəni bu bir növ əlaqələr qurmaq üzərində olur. Fundraisingi digər bir şey siz nəzərdə saxlamalısınız ki, hədiyyə vermək, dediyimiz hədiyyə vermək insanları sevindirir. Yəni siz elə düşünməyin ki, siz gedib onlardan məcbur 5 min, 10 min, 100 manat nəsə alırsınız. Əslində insanlar belə deyək də, dünyada bir çox problem var və həmin problemlərin həlli üçün bəzi insanlar özlərini fəda edirlər. O istiqamətdə çalışırlar. Bəzi insanlar isə vaxtı olmur. Ya ki, biznesmen olur və yaxud da nə olur, amma həmin problemin həllinə bir töhfə vermək istəyir. Və siz ona fürsət yaradırsınız ki, o töhfə versin. Necə? Öz maddi resursu ilə. Və o da deyək ki, ekoloji problemi onu qayğılandırır, uşaqların təhsil problemi onu qayğılandırır, yoxsulluq onu qayğılandırır və s. və ilaxır. Və siz kömək edirsiniz, şans yaradırsınız ki, o versin. Sonra hədiyyə vermək deyirlər, həm də sosialdır. Niyə sosialdır? Bunun da nümunəsi var. Siz dükanlara gedib yəqin görmüsünüz, belə qutular qoyurlar. Nə bilim, sos olur, nə bilim, qrinlərin nələrsə olur, qoyurlar. Və belə bir eksperiment var və belə bir tendensiya var. O qutu boş olanda heç kim ora pul atmır. O qutunun içərisində qəpiklər olanda insanlar qəpik atmağa meyilli olur. O qutunun içərisində kağız pul olanda insanlar kağız pul atmağa meyilli olur. Bu sosial, yəni insanlar bir-birinin dəstək olduğunu görüb və onlar da həvəslənir və sizə kömək olmağa çalışırlar. Burada nə ilə əlaqə qururuq? Yaxın çevrə ilə uzaq çevrə. İnsanlar birinci görsə ki, sizin yaxın çevrəniz sizə dəstək olur. Sonra o soyuq çevrə, uzaq çevrə də gəlib sizə dəstək olacaq. Bu fundraisingin belə deyim, yoxu üzərindən, bizim qorxularımız üzərindən olan bir şeydir və bir qorxu da qıtlıq qorxusudur. Yəni adətən də sosial təşəbbüslərdə mən hiss edirəm, elə bilirlər ki, bu pul məhduddur və ancaq onlar bu pulu buradan ala bilər. Mən inandırım sizə ki, dünya tarixi hələ bu qədər pul görməyib və çox pul var. Yəni siz adicə Avropa Birliyinin, nə bilim, Avropa Şurasının
digər böyük institutların veb saytlarına da sadəcə daxil olun, onların illik sosial təşəbbüslər üçün ayırdığı büdcələrə baxın. Söhbət milyardlardan gedir. Milyardlardan gedir. Yəni siz fundraising edərək bir növ həmin təşkilatların da missiyasına çatmağına kömək olursunuz. Nəyə görə? Deyək ki, hansısa bir X təşkilat 10 milyard pul ayırıb ki, bu il filan istiqamətlərdə xərclənsin. O halda uğurlu olur ki, ilin sonunda bu 10 milyardı xərcləyə bilir. Yəni 10 milyardı verə biləcəyi layihələr tapır. Əgər 6 milyard xərcləsə, o uğursuzdur öz büdcə planlamasında. Ona görə yəni siz düşünməyin ki, resurslar məhduddur. Resurslar heç bir halda məhdud deyil, yəni müxtəlif üsullarla tapa bilərsiniz. Mən bunları niyə dedim? Bizim qorxularımızın üzərinə getmək üçün fundraisinglə bağlı, yəni utanmamaqla bağlı. İndi fundraisingin özünə gəlir. Fundraising artıq bir peşə halına gəlib. Bu peşə halına gəlibsə, menecmentin, idarə etmənin özünə uyğun qaydaları var, idarə etməsi var. Yəni fundraising, mən belə bir söz işlədirəm həmişə. Fundraising könüllü olaraq həyata keçirilə bilər, amma peşəkar şəkildə. Yəni bu fundraising o demək deyil ki, bir dənə işimiz var, gəlin tez bazar buna pul yığaq. Yığıldı, yığılmadı, necə yığacaqsınız, nə vaxt başlayacaqsınız, nə vaxt qutaracaq, bu sizi qayğılandırmırsa bu fundraising deyil. Yəni və yaxud da ki, siz fundraising meneceri deyilsiniz, siz mütəxəssisi deyilsiniz. Fundraisingin əsasında 3 dənə və yaxud da ki, belə deyim, 4 dənə şey mən sadalayaram ki, əsas diqqət etməli olduğunuz şey. Birincisi öhdəlikdir. Əgər fundraisinglə məşğulsunuzsa, bir öhdəlik götürməlisiniz. Könüllü ola bilər, pulla işləyə bilərsiniz fundraising meneceri kimi, amma bir öhdəliyiniz olmalıdır ki, mən bu səbəb üçün filan miqdar pul yığacam. Bu işləri görəcəm, gündəlik bu qədər vaxtımı ayıracam. İkinci məsələ səbəbdir. Əgər yaxşı səbəb yoxdursa, heç kim sizə pul verməyəcək. Və bu səbəbə siz özünüz inanmalısınız, özünüz sevinməlisiniz. Üçüncüsü daha doğrusu donorları işə daxil etməkdir. Yəni donorların ehtiyacıyla siz öz ehtiyaclarınızı uzlaşdırmalısınız. Dördüncüsünə isə belə deyim, təqdir deyirlər. Yəni hər bir donor bu və yaxud da digər şəkildə siz ola bilər görürsünüz, anonim ödənişlər olur və yaxud da kimsə sizə pul verir ki, sən Allah mənim adımı çəkmə, eləmə. Amma bu bilirsiniz nə deməkdir? Hardasa bir dənə mən toxun da deyək ki, yəni mən də ödəniş eləmişəm, mən də dəstək olmuşam. Recognition və yaxud da stewardship deyirlər. Yəni bunu internetdə axtarırsanız görəcəksiniz. O insanlara necə təşəkkür edə bilərsiniz? Hər hansı bir tədbir təşkil edib orada adını çəkə bilərsiniz. Xüsusi bir mükafat verə bilərsiniz. Hər hansı bir balaca maddi hədiyyə ilə onun böyük iyanəsini görsəlləşdirə bilərsiniz, materiallaşdıra bilərsiniz. O hər dəfə o balaca bir işarəni görəndə öz qatqısını, öz payını görəcək həmin işdə. Bax, bu mənim fundraisingin əsasları haqqında sizə demək istədiyim idi. Bir də sizə danışmaq istəyirəm art of asking deyirlər, yəni xahiş etmə sənəti. Xahiş etmə sənəti. Yəni bu xahiş etmə sənəti nədir? Mən bilirəm ki, siz sosial media kanallarını izləyirsiniz. Sosial media kanallarında, YouTube-da, orada, burada. Sonda o blogerlər nə deyirlər sizə? Zəhmət olmasa, like eləyin, videonu bəyənin, paylaşın. Bu nədir? Yəni çağırışdır da, call to action deyil, hərəkətə çağırışdır. Xahiş etmə də budur. Siz əgər bir yerə getmisinizsə, siz o pulu istəməyi bacarmalısınız. Yəni ki, biz sizdən filan qədər məbləğ istəyirik. Filan şey üçün. Bunun üsulu, demə tərzi, bunlar zamanla siz bunun üzərində işləməlisiniz. Yəni bu 5-10 dəqiqəlik təlimlə olası bir şey deyil. Amma siz bunu dilə gətirməlisiniz. Olur bəzən biri deyir ki, bizim məsələmiz pul toplamaq deyil. Necə yəni pul toplamaq deyil? Sən fundraisinglə məşğulsan, sənin məsələn pul toplamaqdır. Amma şəxsin üçün toplamırsan, sən bu pulu yaxşı bir səbəb üçün toplayırsan. Ona görə istəyəcəyiniz məbləği və yaxud da beyninizdə tutduğunuz məbləği siz insanlardan açıq şəkildə istəməlisiniz. Onların qatqısını gözlədiyinizi bildirməlisiniz. O ki, dediyi fundraising bir idarə etmədir.
hər bir idarə etmənin əsasında duran şeylər var. Uğurlu olmağınız üçün sizin bu işə peşəkar yanaşmağınız lazımdır. Peşəkar da necə ola bilərsiniz? Yəki bir fundraising fəaliyyətinə başlayırsınız. Siz nədən başlamalısınız? Mühiti tanımaqdan. Mühiti. Yəki siz Azərbaycanda fundraising fəaliyyətinə başlayırsınız. Mühiti tanımaq nədir? Birinci araşdırın, görün ki, bu ölkənin hüquq sistemi sizə fundraising etməyə icazə verirmi? Verirsə, hansı formada? Sonra araşdırın. Bu ölkədə internet resursları və yaxud da onlayn ödəmə alətləri. Onu sual-cavab bölməsində danışarıq. Yəni, baxın görün varmı? Misal internet, yəni deyək ki, siz deyirsiniz, mən crowdfunding eləmək istəyirəm. Əgər bu ölkədə crowdfunding platforması yoxsa, siz bunu necə eləyəcəksiniz? Və yaxud da ki, internet yoxsa, istədiyiniz ərazidə necə edəcəksiniz? Bundan əlavə, vergilər qanunvericiliyini araşdırmaq lazımdır. Nəyə görə? Çünki bəzi ölkələr var ki, onlar iyanə qarşılığında vergidən endirim eləyirlər. Və bu da motivasiya səbəbi olur ödəyicilər üçün. Yəni, belə bir şey varmı ölkənizdə? Çünki siz hər hansı bir şirkətə yaxınlaşanda ona deyə bilərsiniz ki, fərqi nədir ki, sən ayın sonu, rübün sonu o 10.000-i vergi olaraq verəcəksin. Gəl 10.000-i ver bura, rəsmi sənəd verək sənə, vergilərdən bunu sil. Bunları müəyyən etdikdən sonra siz başlayacaqsınız öz strategiyanızı müəyyənləşdirməyə. Strategiya nədir? Bilirsiniz, fundraising üçün bir neçə yollar var. Mən bunları bir-bir sayıram, geniş toxuna bilməyəcək. Nədir? Üzvlük haqqıdır. Bu, sizin sosial təşəbbüsünüz üçün, təşkilatınız üçün davamlı bir gəlir mənbəyidir. Üstünlüyünü deyim, üzvlük haqqı sabit və davamlı olan bir şeydir. Miqdar olaraq az olur, amma siz həmişə bilirsiniz ki, bu qədər pul var. İkincisi, tədbirlər keçirtməkdir. Siz tədbirlər keçirdib, orada hər hansı bir məqsəd üçün pul toplaya bilərsiniz. Başqa bir şey, siz sosial təşəbbüs olaraq öz fəaliyyətlərinizdən gəlir əldə edə bilərsiniz, öz ixtisaslaşdığınız sahədən. Bunun, misal üçün, siz bir hüquqi təşkilatsınız, həm də hüquqi yardım xidməti təklif edib pul qazana bilərsiniz. Hansı ki, təşkilatınızın məqsədləri üçün istifadə edə bilərsiniz. Dördüncüsü, məhsullarınızdan. Xidmət yox, məhsul necə? Çox məşhurdur, yəqin rastlaşmısınız. Tişörtlər, papaqlar, fincanlar, qələmlər, qolbaqlar, müxtəlif şəkildə siz bunların üzərində loqo vurub, satıb, həmin məqsəd üçün istifadə edə bilərsiniz. Beşincisi, deyək, fərdlərdən pul toplamaq və yaxud da ki, crowdfunding. Yəni, siz ayrı-ayrı insanlardan pul toplayırsınız, kampanya yaparsınız. Altıncısı, deyə bilərik ki, bizneslərlə işləmək. Bizneslərdən mən xüsusi vurğuluyum. Bizneslər adətən birbaşa maddi pul verməyə yox, hansısa bir natura formasında sizə dəstək olmağa meyilli olurlar. Misal üçün, sizin bir tədbiriniz var, sizə məkan lazımdır. Siz ya gedib hansısa bir X kampanyasından 5.000 pul istəyə bilərsiniz və yaxud da ki, hər hansısa bir otelə gedib deyə bilərsiniz ki, siz 2 saatlıq filan zalınızı bizə kirayə verə bilərsinizmi? Yəni, daha doğrusu, hədiyyə olaraq verə bilərsiniz. Buna daha çox meyilli olacaq, nəyə ki, o çıxardıb sizə pul verməyə. Və yaxud da ki, öz işlənmiş kompüterlərini, alətlərini, nələrisə sizlərə verməyə daha meyilli olacaqlar. 7 ən məşhur qrant, donor təşkilatlarla işləmək. Bu, xarici ola bilər, yerli ola bilər, dövlət ola bilər, özəl ola bilər. Yəni, özəl fondlar deyəndə, misal üçün, Bill Gates fondu, nə bilim, çoxdur da, indi hər məşhur pul olan Nobel fondu, yəni, çox fondlar var ki, siz istifadə edə bilərsiniz. Ümumi bu metodlarda sizin etməli olduğunuz şeylər var. Etməli olduğunuz şeylər nədir? Birincisi, əgər bu donor təşkilatı və ya da biznessə və ya yəni qarşıdakı donor bir institutdursa, o institutun dəyərlərini bilməlisiniz. Yəni, əgər o maraqlıdırsa ekologiya sahəsində siz ona media sahəsi ilə bağlı müraciət eləməyə çalışmayın. Yəni, çünki onun dəyərləri və yaxud da missiyasında, vizyonunda bu yoxdur. 2, onların tam şərtlərinə bələd olun, deadline-larını keçirtməyin,
çox həssas olurlar bu məsələdə. Biznesə gedəndə, biznes bilirsiniz necədir? Onlar korporativ sosial məsuliyyət proqramı çərçivəsində edirlər. Yəni, onların bir marağı var. Biznesin bir marağı var. Biznesin bir marağı nədir? Görünürlük yaratmaq, öz şirkətinin PR-ının getməyidir. Və bu maraqları dəqiq ölçməlisiniz ki, öz ehtiyaclarınızdan onu uzlaşdırasınız da. Bunu ölçməyəndə sizin fundraising görüşünüz böyük ehtimal ki, uğursuz alınacaq. Fərdlərlə işləyəndə isə bir növbəli yaxın çevrənizdən başlayırsınız. Yaxın çevrə sizə dəstək olur. İkinci, hər bir fərdlə işləmə üsulunu seçirsiniz. Yəni, siz bununla mesajlaşacaqsınız, görüşəcəksiniz, e-mail atacaqsınız, necə olacaq? Bu münasibətlərinizin dərəcəsindən asılı olur. Üçüncü, hər biri üçün planlamalısınız ki, siz nə qədər pul istəyəcəksiniz. Siz təqribən beyninizdə formalaşdırmalısınız ki, filan adamdan filan qədər pul gözləyirəm, filan adamdan filan qədər pul gözləyirəm və ona uyğun da xahişinizi yerinə yetirməlisiniz. Daha bir şey fərdlərlə bağlı. Onlar sevirlər ki, ödədikləri pulun qarşılığında nəsə alsınlar, dəyər olaraq. Yəni, bu o demək deyil ki, o sizə 50 manat verdi, nəsə ona 50 manatlıq bir şey verəsiniz. Yox, o zaman siz nə üçün fundraising edirsiniz? Amma bu, ona olan təqdirinizi, ona olan rəğbətinizi hər hansı bir şəkildə maddiləşdirin. Bir təşəkkür sertifikatı olaraq, bir balaca suvenir olaraq, hansısa bir şəkildə rəsmiləşdirin. Tədbirlərdən sizin qazanacağınız, fundraise edəcəyiniz pul çox da ola bilər, amma daha çox meyillidir ki, az olur. Nəyə görə tədbirin özündə xərci olur. Tədbirlər sizə fərqindəlik yaratmağa kömək edir. Yəni, medianı dəvət edirsiniz, indiki donorlarınızı dəvət edib orada onlara təşəkkür edirsiniz. İndiki donorlarınız sizə potensial yeni donorları gətirirlər ora, qonaq qismində ki, siz onlarla tanış olasınız. O daha çox sizin tanınırlıq və fərqindəlik yaratmağınız üçün əla bir metoddur. Fundraising böyük bir, belə deyim, işdir və ayrı-ayrı texnikaları, taktikaları var. Mən çalışdım, xülasə edim. Bugünkü sizə ki, birincisi qorxmayın pul istəməkdən. Orada qorxulası heç nə yoxdur, çünki siz pulu özünüz üçün yox, təşkilatınız və missiyanız üçün istəyirsiniz. İkincisi, öhdəlik götürün. Fundraising sadəcə pul yığmaqla bağlı həvəs deyil, pul yığmaqla bağlı həm də bir plandır. Başqa bir şey, sizin donorlarınıza, sizi dəstəkləyənlərə təşəkkür etməyi heç vaxt unutmayın. Onların davamlı olmasını təmin edin. Dördüncüsü isə artıq işə başlayın. Nə dayanmışsa, əgər sizi belə ürəkdən yandığınız, hiss etdiyiniz, dəyişməsini istədiyiniz bir problem, bir səbəb varsa, bu istiqamətdə işləyin. Ya unutmayın ki, yəni pul sadəcə həmin pis vəziyyətdən yaxşı vəziyyətə transformasiyanı həyata keçirmək üçün bizə lazımdır. Və insanlarda da, qarşıdakı insanlara da bunu bu şəkildə izah edin. Belə, sağ olun. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır.
Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.